Korobka ilə daşıyırlar ayaqqabıları. Bir dənə fikir verin, korobkalarla daşıyırlar. 4 korobka, 5 korobka birdən alınan müştərilər. Bildiyiniz kimi bu günlərim 31 may tarixidir və qaraj günləri start verilibdir. Sumqayıt şəhərində Bağça şəhər kompleksinin mənfi 1-ci mərtəbəsində parkinq. Sadəcə ayaqqabıların qiymətinə bax. 150-160 manat ayaqqabılar 40 manat, 30 manat. Kampaniya bu gündən başlayıbdır və 9 iyun tarixinə qədərdir. Bax ona görə tələsin, hər kəsə videonu paylaşın ki, hər kəs gəlib endirmədən faydalana bilsin. Məşhur brendlərin iştirak etdiyi böyük endirim yarmarkası. Flo'dur, Rodrigo'dur, Gizyadır, Fabrikadır, İstiqbaldır, Membura qədər məşhur firmaların iştirak etdiyi böyük endirim aksiyasını qaçırır. Kurtkanın qiymətinə baxın. 165 manatlıq kurtka 30 manata verilir və Gizyanın növbəsində də gördüyünüz kimi növbədir kassaların qabağında. Xanımlar bizə çox yazmışlar ki, bəs Gizyada bu yarmarkada iştirak edəcəkmi? Bəli, gördüyünüz kimi Gizyada artıq səhər tezdən böyük izdiham yaşanır. Çünki endirimlər çoxdur kurtkalarda, qadın paltalarında, köynəklərdə, şuba və kurtkalarda. Ümumiyyətlə Gizyaya bu dəqiqə tələbat çoxdur. Gizyan bu dəqiqə çox soruşurlar bizdən. Bəli, bax Gizyada bu yarmarkada iştirak edir xanımlar. Gördüyünüz kimi 165 manatlıq kurtkanın bu dəqiqə qiyməti 30 manata düşübdür. Outlet qaraj günləri Sumqayıt şəhərindədir. Bağça şəhər yaşayış kompleksinin parkinqində zaten hər kəs tanıyır. Gördüyünüz kimi böyük izdihamdır. Möhtəşəm endirimdir, möhtəşəm aksiyadır, hədəf olmayan kampaniyadır. Tələsin.